Kanalımıza müraciət edən Nailə Xudaverdi və vətəndaş nigahı ilə birlikdə yaşadığı Pərviz Babazadə ilə mağazaya gedərkən Binəqədi rayonu 5-ci polis bölməsi əməkdaşları tərəfindən hər ikisi saxlanılıb. Vətəndaş Nailə Xudaverdi və iddia edir ki, Pərviz Babazadəyə 5-ci polis bölməsi tərəfindən hədələnərək üzərinə 9 ədəd həb olsa da, boynuna bir neçə narkotik vasitəsi əlavə ediblər və bununla da sonuncu şəxsə Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 234.4.3 maddəsi və 240.3 maddəsi ilə cinayət işi açılıb və hazırda Ağır Cinayətlər Məhkəməsində təqsirkar şəxs kimi məhkəmə qarşısına çıxarılıb. Nailə Xudaverdi isə hal şahidlərinin belə Pərviz Babazadəni tanımadıqlarını və onu göstərə bilmədiklərini qeyd edib. Lakin hakim şahidlərə zaman tanıyıb, o həm də məhkəmə hakimlərindən şikayətçi olduğunu dilə gətirib. Xudaverdi və Nailə Rafiq qızı. Hansı ki, Babazadə Pərviz Zeynaloğlu, yəni mənim yoldaşım, vətəndaşlıq nigahından. Babazadə Pərviz Zeynaloğlu ilə biz öz idarə etdiyi rentəkar maşını ilə avtomobilini evimizə gedərkən, hansı ki, Binəqədi rayonunda, Dərnəgüldə yerləşən Elit Ticaret Mərkəzinin yaxınlığında evimizə gedərkən, yoldaşım maşından düşüb Elit Ticaret Mərkəzinin yaxınlığı, Elit Marketdə evə ərzaq almaq üçün düşəndə qarşıda metalik çeşka var idi, hansı ki, üstünə taksi qoymuşdu. Onun içindən 7-8 nəfər özlərini təqdim etmədən 7-8 nəfər insan mənim əyləşdiyim maşına gəlibmiş, yaxınlaşdılar və mülki şəxsləridir. Bəli, özlərini heç bir haqda təqdim etmədikləri halda maşını vuraraq ki, qapını açın. Mən də onların gəldiyini görüb qapını opşudan bağladım. Yəni, çünki mənim yoldaşım yanımda yox idi. Biraz onları da görəndən sonra hamısı zdarovlu. Biraz hürkdüm. Onlar gələndə mən qapını bağladım, pəncərəni açıq saxladım bir balaca ki, onların nə deyəcəyini eşidim. Onlar da yaxınlaşıb bir balaca boy, hündür, keçəlbaş biri idi. Akazivsə o da Binəqədi rayon polis idarəsində işləyən əməliyyatçılardan Seyid müəllimdir. Hansı ki, mənə deyir, aç qapını. Deyirəm ki, özünüzü təqdim edin də, siz kimsiniz, mən qapını açım sizə. Heç bir halda özlərini təqdim etmirlər. Və bu bir tərəfdən də, sol tərəfdən də, yoldaşım idarə etdiyi tərəfdən də MAGA adlı şəxs qapını sındırır. Yəni, sındırır dərkən yumruqluyu təpikləyir. O momentdə qapı açılır və qapını açıldığından istifadə edib özünü əyləşir, özü mənim rul tərəfə, yəni şofer tərəfə və başlayır təzyiqlər göstərməyə mənə. Bu tərəfdən də ucu açandan sonra, sol tərəfin qapısını açandan sonra sağ tərəfində qapısını açır Seyid, hansı ki, Seyid ləqəbli, amma adı Samir olan Binəqədi rayon polis idarəsinin əməliyyatçılarından biri əyləşir. Ucu məni yanımda yox, yer olmadığına görə qucağında əyləşdirib aparmaq istəyirlər idarəyə. Hansı ki, yenə də özlərini təqdim etmirlər. Ora gedəndən sonra bilmişəm ki, bunlar Binəqədi rayon polis idarəsinin əməliyyatçılarıdır və o momentdə mənim yoldaşım mağazadan çıxır. Mağazadan çıxanda o biri mülki geyimdə yarısı onun üstünə gedirlər. Onun üstünə gedib üstünə axtarış keçirən zaman mənim yoldaşım cibindən 9 kilo metadon həbi aşkar edilir, çıxır və mənim yoldaşım bəli dəfələrlə Məştəqədə, Bərpada, müalicədə olub, hansı ki, bu insan xəstədir, yəni bu insan pis vərdişləri var, amma ki, biz onu müalicə elətdirirdik, biz onu... İstifadəçidir. İstifadəçidir, bəli. Yüngül dərəcədə də yox, ağır dərəcədə istifadəçidir bu insan. Və onun cibindən metadon həbi aşkar ediləndən sonra, 9 gilə metadon həbi aşkar ediləndən sonra onu da... Uca bizi, məni MAGA-gil sürüb, yoldaşımın idarə etdi maşını sürüb, aparla Binəqədi rayon polis idarəsinə. Ora aparan zaman... Ora çatırıq, düşürdürlər məni maşından, düşürəndən sonra idarənin hansı ki bir kabinetinin birinə əyləşdirirlər, əyləşdirmirlər, daha doğrusu əyləşdirsədilər, yaxşı idi. Bunlar mənim üstümü heç bir haqda, haqları olmadan, yəni qadının üstünü, qadın yoxlamalıdır, bunu hər kəs yaxşı bilir, yəni qanun var, qayda var. Yəni onlar mənim üstümü yoxlayırlar. Hələ yoldaşınızı saxlamayıb? Yoldaşımı, mən təkəm ucu idarənin içində, otaqda təkəm. Yoldaşımı mənim üstümü axtarış keçirən zaman mənə təzyiqlər, ləyaqət, söhüşlər, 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 sonra yoldaşımı gətirirlər və yoldaşımı gətirəndə gözünə gözündən
soxmaq istəyirlər ki, yəni mənə işgəncə verdiklərini ki, oradan Samir, hansı ki, əməliyyatçı Samir, 10BF 212 qara optima var idi bizi gəlib tutan zamanda, yəni üstümüzə gələndə, biz dayandığımız yerdə 10BF 212 qara optima idi. Onun İçində Samir, Maga, Anar şəxsdir bir və metalik çeşqədə isə Göygöz oğlan idi, balaca boy. Onlar, yəni bizi tutanlar onlar idi. Hansı ki, mən bugünkündə onların hamısından şikayətçiyəm. Mən birinci dəfə deyil də, yəni çəkilişə çıxıram, canlı efirlərə çıxıram. Yəni Meydan TV-yə, Hürriyyət TV-yə, yəni sizə də müraciət etmişəm dəfələrlə ki, onlara da bildirmişəm ki, yəni qanunsuzluq baş verilir və qanunsuzluğun aradan qaldırılmasını istəyirəm və onlar mən binə qədər polis idarəsinə aparıb işgəncə verərkən yoldaşımın gözünə gözünə soxub yoldaşına 8 kilo narkotiklə yükləyib aformat eləyəcək deyəndə yoldaşım onlara deyir ki, etmin eləmin, yəni ən azından xanım, yəni bizim bir az yaşlı körpəmiz var, bu arada bizim Pərvizlə 1 yaş 6 aylıq övladımız var, qız övladımız var. Və Pərvizin sözlərindən sonra məndən əllərini üzürlər. Pərviz deyir ki, siz o xanımı buraxın. Yəni, mən siz nə deyirsiniz, ona razı olacağım. Siz deyənlərə qol çəkəcəm, amma mənim xanımı buraxın. Yəni. Onlar məndən əllərini üzürlər, amma buraxmırlar. Və başlayırlar yoldaşıma təzyiq göstərməyə. Binə Qədir Rayon Polis İdarəsindəki əməliyyatçılar, hansı ki, dediyim adlarını çəkdiyim şəxslər başlayır Pərvizə dubinka ilə döyməyə, dubinka ilə Bilirsiniz necə? Biri var bir nəfərin üstünə, bir nəfər yəni gəlsin. Bunlar bir nəfərin üstünə 7-8 nəfər tökülür. Sanki erməni tutublar, ermənin yəni ölməlidir də bu insan deyərək də. Yəni amma heç bir faktlar, sübutları olmadan, yəni dövlətimiz də demişdi, kimin əyinə tutursan onunla aformat elə və heç bir təzyiq, döymə etmədən və pul almadan kimin əyinə tutmursa onunla aformat elə. Bugünkü gündə mən çöldəyəm və mənim yoldaşım Hansı ki, artıq bir ili tamamdır ki, Kürdəxanın yazı çəkmə türməsində orada saxlanılır şübhəli şəxs kimi. Son bir ilin 7-8 ay içində 22-23 dəfə Ağır Cinayətlər Məhkəməsində hakim Mahmud Ağalarovun sədirliyi ilə dəfələrlə çıxır. Biz onun məhkəməsində iştirak edirik. 3 nəfər şahid var, şahidlərdən canlı şahid olaraq. Mənim şahid niyə şahidəm? Çünki mənim yoldaşımı onlar... yol kənarında tək tutduqlarını iddia haqqında yazıblar ki, tək tutmuşuq və küllü miqdarda narkotiklərlə tutmuşuq, amma elə bir şey yoxdur. Yəni, heç bir halda da onlar sübutlar, faktları yoxdur, gətirə bilmirlər və 23 dəfə Ağır Cinayətlər Məhkəməsindən çıxır və mən tələb edirəm artıq ki, mənim yoldaşımın işinə ciddi şəkildə baxsınlar və bu baş verən hadisəni İstintaqını dəqiq yoxlasınlar, araşdırsınlar. Çünki burada qanunsuzluqlar baş verir və Binə Qədir Rayon Polis İdarəsindən bizi göndərirlər 5-ci polis bölməsinə. 10 avqust 2021-ci il saat 11-12 radələrində, gecə 11-12 radələrində tutduqları insan bizi. Amma onlar yazırlar 12-si avqust 2021-ci il. 13-ü isə sanksiya verirlər yoldaşıma, sanksiya keçirirlər və Binə Qədir Rayon Polis İdarəsində 48 saat ərzində yoldaşımın işlətdiyi telefona əl qoyurlar və 48 saat ərzində onlar öz qeyri-qanuni yoldaşımın telefonuyla yazışmalar aparırlar ki, özlərinin faktları, sübutları olsun. Amma bugünkü gündə heç bir faktlar, sübutlar gətirə bilmirlər, heç bir şahidləri yoxdur, heç bir əsasda faktları yox, yazdığı maddələrin sübutları yox, çəkilişləri yox. Və Bəs bu məsələyə, məsələn, deyirsiniz, sübutlar yoxdur, şahid qismində gətirə bilmirlər və yaxud da şahidlər və yaxud siz deyirsiniz ki, şahidin biri hətta yoldaşınızı tanımır belə. Bəli, bəli. Bunları görən hakim nə deyir bu məsələyə? Mən hakimin özündən, Mahmud Ağalarovun sədirliyi ilə keçirilən hakimin özündən dəfələrlə Məhkəmə Hüquq Şurasına şikayət etmişəm və prokurorlu əvvəllər Orxan Cəngəlli idi, Cəngəlli idi və onu dəyişdilər, sonradan başqa bir prokuror qoydu. Çünki prokuror orada Orxan Cəngəllinin vaxtında deyildi ki, sanki güya bunun evində çəkiliş olub
bunun evində çəkiliş olarkən atası, yoldaşı, yəni mən yoldaşım, mənim atam göy orada şahid olmuşuq və mənim yoldaşım orada Pərviz Babazadə tələb elədi ki, əgər çəkiliş olubsa, siz çəkilişi gətirin, qoyun qabağımıza, biz də ki, bilək ki, siz düz deyirsiniz. Yəni, ondan sonra Orxan Cəngəlidən şikayətçi oldum, Mahmud Ağalarovun özündən şikayətçi olmuşam dəfələrlə, benzin götürüb özümə qəsd etmək istəmişəm, yəni bunu da biliblər, yəni orada da jurnalistlər Kanal 13-dən gəlmişdilər. Sadəcə olaraq, onlar bunu bilirdilər. Mən məhkəmə şurasına danışıb, onlara bildirmişdim ki, mən benzindən gələcəm, özümə qəsd edəcəm qeyri-qanuni, qeyri-obyektiv iş apardıqlarına görə. Orada özümü yandıracam, bunu bilirdilər deyə. Məhkəməni elə bir saat tezləşdirmişdilər. Sadəcə olaraq, Mahmud Ağalarov mən dəfələrlə dedim ki, şahid qismində bizi dindirsin. 3 dənə şahid var. Bizi Binəqədi rayon polis idarəsinə, 5-ci polis bölməsinə göndərirlər. Səhər sübdən tezdən də hava açılmışdır. Orada Fərahim təhqiqatçı, Fərahim müəllim var idi. Onlar bizi bir sutka evestə saxlayırlar. Bölmənin 5-ci polis bölməsinin saxlama məntəqəsi var da. Yəni, orada saxlayırlar yoldaşımdan və Mən xahiş edirəm orada ki, telefon verin, evlə əlaqə saxlayıb. Bu arada Pərvizin əlaqə saxlaya biləcəyi heç kəsi yoxdur. Çünki anası yox, atası yox, bacısı yox, qardaşı yox. Pərviz təkdir, Pərvizin mənlə və qızından başqa heç kəsi yoxdur. Və mən bugünkü gündə bir ildir hələ də mücadilə aparıram ki, yəni bu qeyri-qanuni sızdığa son verilsin. Yəni, mən həqiqətən əziyyət çəkirəm, çətindir mənim üçün. Mən istəyirəm ki, düzgün şəkildə baxılsın və bizi 5-ci polis bölməsinə xahiş edirəm ki, telefonu verin, əlaqə saxlayım Atamgilə. Mən əlaqə saxlayıram Atamgilə, bildirirəm ki, yəni bizi 5-ci polis bölməsinə gətiriblər. Atamgil gəlir ora və atama pul təklif olunur, 1500 manat, hansı ki, təkcə mənim buraxılmağım üçün. Halbuki, heç birimizin günahı olmadan zaten oradayıq biz. Atazdan pul istəyirlər. Bəli, 1500 manat pul istəyir Fərahim müəllim. Hansı ki, Binəqədi rayonunun 5-ci polis bölməsində təhqiqatçı işləyən Fərahim müəllim. Və Fərahim müəllim, papam onlara deyir ki, yəni, yoxdur da biz kasıb adamları 15 manat niyə görə. Və bu tutduğumuz adam onsuz da bu xəstədir, bu istifadəçisidir. Yəni, qızım hələ ki, qızımı bura gətirməyə bizim özü böyük bir səhvdir. Yəni, atam onlara 500 manat. Pul verir və 500 manat pul verəndən sonra onlar məni buraxırlar. Məni buraxırlar, hansı ki, 11-i, uca 11-i gün ortaya çəkir mənim oradan çıxmağım. Və amma papama deyirlər, alladılar ki, bəli, 9 gilə tablet qeynaq format eləyəcəyik, istifadəçi kimi yazacaq. Sonra mən oradan çıxandan sonra, 5-ci polis bölməsindən çıxandan sonra Atamgil mənə aparanda, Atamgil orada özləri şahid olurlar ki, Pərvizi nə günə qoyduqlarını, üzünün, gözünün, qolunun, ayağının, bütün göm-göy, köynəyi alqalı içində olduğu, hətta Pərvizə çəkiliş eləyəndə belə köynəyini dəyişdirmişlər ki, çəkiliş zamanı onun köynəyinin üzərində nə qanlar görsənməsin də, yəni ən azından bilirsiniz ki, bölmədə onu çəkiliş eləmədilər, yükləmək istədikləri üçün. Danışdırmalıdırlar. Onu köynəyəcə dəyişdirmişdilər. Yəni, biz papam orada xalamla gəlmişdi, hansı ki, xalalarım məni böyüdən İradə xanımla gəlmişdi. Biz 3 nəfər şahid olduğumuz halda bizi Mahmud Ağalarov şahid qismində dindirmir. Özəl vəkil tutmuşuq, özəl vəkilimizin vəsadətlərini heç birini qəbul etmir, şahidlərimizi dindirmir. Yalandan 2 dənə 5-ci polis bölməsindən 2 dənə Pərvizin üzünə dayanan insan polis gəlmişdi. Onlar da mülki geyimdə gəlmişdilər. Və onlar məhkəmə zamanı zala daxil olurlar. Mahmud Ağalarov, hakim Mahmud Ağalarov sual verir ki, Pərvizin yanında da başqa bir dustaq var idi, onun məhkəməsi keçiriləcəkdi, o da Pərvizin yanındaydı. Mahmud Ağalarov sual verir o polislərə ki, Bəs bunlardan hansıdır da Pərviz? Onlar Pərvizi yox, o biri dustağı göstərirlər ki, tutduğumuz dustaq budur. Və onlar da orada bir daha sübut edirlər ki, heç kimi tutduqlarından xəbərləri yoxdur. Ümumiyyətlə, qeyri-qanuni iş gördüklərini bir də sübut edirlər və biri deyir ki, tərəzi var idi. Biri deyir, 10 qramla tutmuşam yol kənarında, elit ticaret mərkəzinin yanında gedərkən, yol qırağında barsetka Onun içərisindən 10 qram narkotik tutulub. Biri deyir, 3-4 büküm narkotik idi. Biri deyir, tərəzi yox idi, biri deyir, tərəzi var idi. Yəni,
Bu qədər hələ ki. Bir qərara gələ bilmir. Hələ ki, heç bir qərara gələ bilmir və Mahmud ağalar onlara şərait yaradır ki, gedin dərsinizi yaxşı öyrənin və biz sizə əlaqə saxlayacağıq. İkinci səfər şahid qismində dindiriləcəksiniz və sizə zəng edəndə burada olun. Amma halbuki elə bir şey yoxdur. Qanunda şahid, yəni bir dəfə danışılır, bir dəfə dindirilir. Ondan sonra şahidin danışığına əsasən də yəni ən azından fikir bildirilir. Amma Mahmud Ağalarov şərait yaradır ki, hansı ki polisə dəstək. Qeyri-qanuni polisə dəstək göstərir ki, yəni o qeyri-qanuni iş görür və yetərincə zaten Mahmud Ağalarovun özündən də dəfələrlə, yəni sosial şəbəkələrdə şikayətlər var, zakasa oturduğu bildirilir və mən bugünkündə indiyənə qədər hakimindən narazıyam. Çünki 3 insan orada şahid qismində ola-ola 22-23 dəfə bu insan ağır cinayətlərə çıxır və mən hər dəfə ora çıxıram və mən zalda oturmalı deyiləm, mən şahidəm və mən şahid qismində çağırılmalıyam zala, dindirilməliyəm. Və mən qanunlarımı, qaydalarımı bildiyim halda hakim məni dindirmir və 22 dəfə çıxır, mənim vəkilimin vəsadətlərini qəbul etmir. İş orasındadır ki, heç bir fakt sübut gətirilmir. Bax, indi yoldaşınızın səhhəti necədir? Yoldaşımın səhhəti hal-hazırda dəfələrlə özünə qəsd etmə cəhdinə başvurub, yəni özünə qəsd eləyib, metalon əşyalar udub. Səbəb çünki onun işinə ciddi baxılmağını istəyir, düzgün baxılmağını, ciddi yox, düzgün baxılmağını, qeyri-obyektiv iş görülməməyini bildirir ki, yəni qeyri-obyektiv iş görülməsin. Çünki yəni biri var dustaq tək özü oradan nəsə hərəkət eləsin, səsini duyurmağa çalışsın. Yəni o deyəcəklər ki, dustaq özünə görə çalışır. Yəni dustaqçılığına görə dustaq olmamağını istəyir ki, olmasın dustaq. Amma bugünkündə Pərviz tək səs səray eləmir. Yəni onun bugünkündə mən vəkilimiz, yəni düz anası atası yoxdur, onlar da olsaydı bəlkə də mənim səsimə səs verərdilər. Mən tək onlarla savaşıram. Çünki Pərvizi 9 kilo dərmanla tutublarsa, xahiş edirəm 9 kilo dərmanla da istifadə çəkimi yazsınlar. Müraciətimiz kimədir? Müraciətimiz cənab prezidentimədir, dövlət rəhbərliyinədir. Efir vasitəsindən dövlət rəhbərliyindən xahiş edirəm ki, işi öz üstü əlinə götürsün və işə düzgün şəkildə baxılmasını şərait yaratsın. Din mətbuat xidmətinin katibi Elşad Acıyev bildirir ki, sözü gedən cinayət işinin məlumatı var və həmin şəxs narkotik vasitələrin dövriyyəsində təqsirli bilinərək həbs olunub və konkret sübutlar eləcə də şahid ifadələri ilə istintaq tərəfindən sübuta yetirilib. Sadəcə olaraq yaxınlarının çıxışları müdafiə xarakteri daşıyır.